Sonra salam Eşad bəy, namaz oruc nə üçündür? Kamran bəy yazıb. Namaz oruc ibadətdir, ibadətlərdən biridir. Amma biz bu günlərim təəssüflər olsun ki, ibadət dediyimiz zaman, müsəlman dediyimiz zaman ancaq namazı, orucu, zəkatı, həcci və s. bilirik. Xeyr, bu günlərim haqsızlığa qarşı çıxmağın özü də ibadətdir. Bu günlərim tələbə olaraq bir insanın dərslərini oxuyub onları öyrənməsi də ibadətdir. Bu günlərim şagirdlərin dərsə gedərək orada keçilənləri öyrənib sabahlarım tətbiq eləmələri də ibadətdir. Bir insanın yolda gedərkən başqasına maşınla yol verməyi də bir ibadətdir. Gülümsəmək də bir ibadətdir. İnsanlara yaxşılıq eləmək də bir ibadətdir. Haqsızlıq eləməmək də bir ibadətdir. Yəni ona görə məsələyə belə cılızlaşdırıb məhdud səviyyədə deyil, daha geniş formada baxmaq və o cürə mütaliə eləmək, o cürə düşünmək, dərk eləmək daha doğrudur. Müfhumatdan və xurafatdan bezmisinizsə, İlşad Mirinin YouTube kanalına abunə olun və paylaşın.